Ölkə idxaldan asılı vəziyyətdədir. Son 10 ildə idxal 2 dəfə artıb. Son 10 ildə. 2015-ci ildə bunlar elan etmişlər kənd təsərrüfatı ilə. Böyük proqram qəbul etmişlər. Nə bilim, ondan sonra da bir neçə sənədlər, nə qədər pul sildilər. Bu ölkə özünün arzəvi olan tələbatını ödəyə bilmir. Hansı islahattan danışırlar? Bu sözləri Kanal 13-ün efirində yayımlanan Xalqla Bir Arada verilişində Azərbaycan Xalq Cəbhəsi Partiyasının Rəyasət Heyətinin və Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Kənd Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. O, əlavə edib ki, ölkə buğdaya olan tələbatını 25% ödəyir, halbuki bu daha çox ola bilərdi. Bu, başqa ərzaqlara da aiddir. Ətraflı müsahibin öz dilindən dinləyək. Mən onu xüsusi götürmüşdüm İlham Əliyevin çıxışından ki, hər ildə deyirdi ki, bu il bizim apardığımız islahatlar öz yüksək nəticəsini vermişdi. Bu il bizim apardığımız islahatlar yüksək nəticəsini vermişdi. Və ildə başlayanda deyirdi ki, il yekunlaşanda deyirdi, ildə başlayanda deyirdi ki, bu il islahatlarımız daha da dərinləşir. Hanı nəticəsi? Bu ölkə özünün ərzaqı olan tələbatını ödəyə bilmir. Adi buğduya olan tələbatını ödəyə bilmir. Yekə-yekə danışırlar, biz islahat aparırıq. Hani sənin islahatının nəticəsi? Niyə Azərbaycan özünün buğduya olan tələbatını cəmi 25% ödəyir? Əgər sən buğduya olan tələbatı cəmi 25% ödəyirsənsə, hansı islahatı aparmı sənin deyə kimi? Yəni, bilirsiniz, biz indi uşaq deyilik ki, bizi deyək ki, sözlə alladalar. Ölkə idxaldan asılı vəziyyətdədir. Son 10 ildə idxal 2 dəfə artıb. Son 10 ildə. 2015-ci ildə bunlar elan etmişlər kənd təsərrüfatı ilə. Böyük proqram qəbul etmişlər. Nə bilim, ondan sonra da bir neçə sənədlər. Nə qədər pul sildilər. Regionların inkişafı adı ilə bilirsiniz 84 milyard dollar büdcədən getdi, devlət büdcəsindən getdi və yoxdur, o puldan xəbər yoxdur. Hanı? Regionlarda inkişaf var. Regionların inkişafı adı ilə getmiş. O pul hara getdi? Offşorlara. Yaxşı, regionlar inkişaf edibsə, niyə bugün taxıl yoxdur? Niyə süd yoxdur? Niyə ət yoxdur? Niyə bu malı məhsulu biz xaricdən idxal edirik? Baxın, Azərbaycan özünün dəfələrlə deyirəm, çaya olan tələbatını bizdə çay istehsalı üçün kifayət qədər münbit şərait. 95% biz idxaldan asılıyıq. 95%. Şəkərə olan tələbatımızı 95% onu da idxalın hesabını ödəyir. Buğdanı dedim. Eləcə də digər məhsullarda orada düyü də biz əsasən idxaldan asılıyıq. Bitki yağını biz xaricdən idxal edirik xam mal kimi. Burada qablaşdırırıq və demək olar ki, 98% 98% biz idxaldan asılıyıq. Kərə yağı. Bunun yanında bağlı, üzr istəyirəm, o səhvlənməsə İlkin bəy yazmışdı dostumuz ki, gömrüyə 7 manata gəlib çıxır, üstünə 8 manat gömrük rüsumu gəlir, oradan da 12 manatda bu böyük marketlər özləri qoyurlar. Yəni 5 litrlik səhvlənməsə yağın qiymətindən söhbət gedirdi orada. Haradasa 24 manat. Bəli, bəli. Bilsiniz, bunlar belədir də, o insan öləndə molla qazanır, müalicəsindən həkim alır, əlində öləndə də molla qazanır, xətiyə yol verəndə də polis qazanır. Bədbəxt millətik də bizim demək, anadan olandan yalnız bizdən kimsə faydalanır, özümüzdən başqa. Yalnız həkimidir, ondan sonra nə bilim, polisidir, nə bilim, mollasıdır, hamı faydalanır. Eləcə də bunlar, deməli, idxaldan asıllıq bu nə deməkdir? Bu deməkdir ki, gətirilən mal, məhsul baha başa gəlir. Və hökumət çalışmalıdır o idxal rüsumlarını azaltsın ki, istehlakçılar o qiymət fərqindən əziyyət çəkməsin. Bunlar nə edir? Bunlar həm rüsum artırırlar, həm də idxal ediləndən sonra o məhsulu, deməli, satışını özləri həyata keçirirlər, orada da artırıb daha çox qazanırlar. Bunlar hər sahədən qazanır. Əziyyət də çəkən istehlakçılar, adam var illərlə ət demək olar ki, onların evində bir şey var. Heç indi vəziyyət elədir ki, bax bu son ildə bildiyiniz kimi, heç qurban payı da göndərən olmadı. Əksəriyyəti qurban payı göndərmədi.
Kurban payı almayan çoxlu sayda adamlar yalnız çörəklə qidalan. Yalnız çörəklə. İndi də bunlar o çörəyin qiymətini onsuz da artırmışdılar. Yenə artırmaq istəyirlər. Yenə bu millətin da demək olar ki, son qəpiyinə kimi cibində nə var hamısını çırpışdırıb almaq istəyirlər onların. Bu artıq bilirsiniz, devlət siyasəti, belə devlət siyasəti olmaz. Hara baxır bunlar? Bunun nəticəsi çox pis ola bilər. Özü də haqdan, ədalətdən danışırlar. Özü də inkişafdan danışırlar. Danışanda da deyirlər ki, analoğu yoxdur. Bəlkə də ona görə deyirlər ki, bu inkişafın analoğu yoxdur. Onlar elə nəzərdə tutur ki, onlar özləri inkişaf edir, amma xalq inkişaf edir. Bax, həqiqətən də bunun analoğu yoxdur. Onlar özləri küllü miqdarda pul qazanır, milyardları qazanır, əhali isə dilənçi. Əhali dilənçi.